Salam, hörmətli izləyicilər, hər vaxtın xeyri olsun. Biləcəri qəsəbəsində 2 sotdan çox torpaq sahəsində 4 otaqdan ibarət həyət evi çıxıb satışa. Darvazanın qarşısında bir maşınlı maşın parkovka yeri var. Bu hissədən zirzəmiyə qapı qoyulub. Evin ilkin qiyməti təyin olunub 75 min manat. Real alacaq olsa qiymətləndirim olacaq. Qapının ağzına qədər asfaltdır. Bura dəhlizidir. Sanitar qovşağıdır. Yataq otağıdır. Bura mətbəxidir. Əgər sizin də saçlamaçınız varsa bizə müraciət edin. Qısa zamanda saçını kömək edək. Qonaq otağıdır bura. Üç yataq otağı var. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.